Ramiz Melik bundan sonra oynadığı filmlerle hatırelerde kalacak. Televizyon tamaşalarıyla. Onun tamaşalarına, tiyatroda tamaşaların bakmış, tamaşaçıların yadaşında kalacak. Sənətkarın hayatı ömrü belə. Biz istemərik ki, kimisə itirək, ama hayatın qanunu belədir. Bir gün gələn, bir gün gedir, ama çox təsir ki, biz böyük yaşlı sənətkarlarımızı bir-birinin ardınca itiririk. Və düşünürəm ki, Azərbaycan tiyatrı əslində çox böyük bir sənətçisiyle bu günləri vidalaşır. Hökumətimiz tərəfindən də böyük diqqətə var idi. Hər şey ona olunmuşdu. Çoxlu, o əslində kino sənətində, amma teatr sənətində çox böyük aktyor idi, tanınmış aktyor. Çox gözəl insan, qardaş kimi, yaxşı qardaş. Çox. Ailəmizin böyük idi. Çox yaxşı insan idi. Sənətə gələndən bir yerdə işləyirik. Allah ona rəhmət eləsin. Çox gözəl münasibətlərimiz vardı. Heç bir inciliyim həyatı boyu olmayıb ondan. Həm sənətkar kimi, həm insan kimi dəfələrlə yolda da olmuşuq. Teatrda da Ramiz müəllim Azərbaycan teatr səhnəsi üçün böyük itkidir. Çünki mən həmişə ona baxırdım, deyirdim, Ramiz, maşallah bu yaşa çatmışsan, amma qamətin dikdir. Çünki o həmişə dik gəzirdi. Həyatda da elə idi, qüruru, məğrur. Allah rəhmət eləsin. Ramiz Məlik dramatik psixoloji rolların yaradıcısıydı. Ramiz Məlik ilə mən tanış olmuşdum tələb olanda. O vaxtı mən İnstitutun Komsomol Təşkilatı katibiydim və tədbirlər keçirirdim görkəmli sənət adamları ilə. O çox böyük sənətkar idi. Onun ilk dəfə mən onunla səhnədə olmuşam. Atabəylərdə mən Nizamini oynamışam, o Toğrul oynayıb. Özümüzü kəsən qılıncıda Dulu xanı oynayıb, mən Qara Xaqanı oynamışam. İblisdə o məşhur Arifi oynayırdı və tarixdə çox gözəl rollarını yadda qalan şəxsiyyət idi. Allah rəhmət eləsin, ruhu şad olsun, yeri behişdə olsun. Əhudu billahi minəşşeytanirracim. Mənim üçün şüqat kədərlidir ona görə ki, mən tələbəlik yoldaşımı itirirəm. Onu o dünyaya yola salmaq nə qədər çətindir. Biz hələ 1963-cü ildə bir yerdə teatr institutuna daxil olmuşduq. 4 il bir yerdə çalışmışdıq. Ondan başqa biz İrəvan teatrının bərpasında bir yerdə iştirak eləmişdik. Və Ramiz Məlikovla biz ömrümüzün necə deyərlər, axırına qədər çox yaxın dost olmuşuq. Onunla teatr tamaşalarında iştirak eləmişik. Mənim üçün əlbəttə çox ağırdır ki, siz tələbəlik illəri tamam başqa bir şeydir. Amma teatrda çalışmaq, kinoda çalışmaq, ümumiyyətlə Ramiz Məlik Azərbaycan mədəniyyətinin, Azərbaycan teatr və kinosunun ən görkəmli nümayəndələrindən biri idi, xalq artisti idi, dövlət mükafatı laureat idi, şöhrət ordenli idi. Neçə gündür belə keçirdi ki, fikrimdən zəng eləyim, soruşum ki, necədir səhəti, elə deyirdim, bugün zəng eləyərəm, sabah zəng eləyərəm, bax, bu da son. Müzik